Bakıda və Abşeron yarımadasında, eləcə də Xəzər dənizi sahili boyu yerləşən rayonlarda havada tozun miqdarı artıb, hazırda normadan 4 dəfə yüksəkdir. Müşahidə olunan toz transsərhəd xarakterlidir və Türkmənistan ərazisindən Azərbaycana daxil olub. Yaxın 2 gün ərzində davam edəcəyi gözlənilir. Gün ərzində gözlənilən proqnoza gəlincə, Bakıda və Abşeron yarımadasında hava yağmursuz keçəcək, cənub-şərq küləyi axşam şimal-qərb küləyi ilə əvəzlənəcək. 31-36 dərəcə isti olacaq, bölgələrdə də hava əsasən yağmur Yağmursuz keçəcək. Mülayim şərq küləyi əsəcək, temperatur 33-38 dərəcə, isti dağlarda isə 21-26 dərəcə isti olacaq.